Bəşirəmin ova nərgəz. Şikayətiniz nədən ibarətdir? Şikayətim, mən bir neçə dəfə də olub ki, sosial şəbəkələrə gəlib çəkiblər. Mən neçə vaxtı, 8 ay bundan qabaq idi, bu prokurorluğa gəlib gedirdim, bu Respublika prokurorluğuna gəlib gedirdim şikayətimlə bağlı. Və biz inandığımız yer, mənim inandığım Kamran Əliyev, prezidentimiz, bir də Kamran Əliyevdir. Və böyük inamla mən onlara hər dəfə gəlmişəm ki, müraciət edeyim. Ancaq çox təəssüf ki, çox təəssüf ki, burada məni həddindən artıq çobud qarşılayıblar, məni aldadıblar. Bax, bu Respublika prokurorluğunda neçə dəfə mənə qarşı təhqirlər olunub və axırıncı dəfə də mən bura gələm şikayətimi, öz haqqımı tələb eləyən vaxtı burada Toğrul adında bir şəxs üstümə hücum çəkib, məni təhqir elədi və orada mühafizəçilərə, Vahid adlı şəxs idi, ona dedi ki, bu adamı buradan rədd eləyin və 5 dəqiqə 9-cu bölməyə zəng getdi ki, burada pis-pis söhüşlər, ayıb küçə söhüşlər söhür. Hansı ki, mən həyatımda söhüş söhən olmamışam, söhüş söhənlərə qarşı da mübarizə aparan bir insanam. Heç vaxt ağzımdan söhüş çıxmayıb. Tərbiyəsi olan qadın, əxlaqı olan qadın söhüş söhməz və bu mən də söhüş heç vaxt söhməmişəm. Deməli, 9-cu bölmədələr apardılar, düz 5 saat yarım məni 9-cu bölmədə saxladılar. Heç nədən. 3 saat yarım keçəndən sonra mən rəisi tələb elədim, 9-cu bölmənin rəisini. 9-cu bölmənin rəisi gəldi, yox, gəlmədi, üzr istəyirəm. 9-cu bölmənin dedilər, rəisi yoxdur burada. Və mən orada etiraz olaraq oranın işığını, koridorun işığını söndürdüm. Koridorun işığını söndürəndə dedilər ki, rəis səni sağırır. Dedim, axı, rəis deyirsiniz, yoxdur burada. Və rəis mən ora girəndə, rəisin kabinetinə girəndə və məni söyməyə başladı rəis. Sən pox yeyib işığı söndürürsən, sən bussan başladı. Mən ona cavab qaytardım ki, 2-3 dəfə xəbərdarlıq eləyəndən sonra cavab qaytardım ki, poxa üzün yiyirsən. Və ondan sonra halım pisləşdi, çölə çıxanda gördüm rəis müavini, müşfiq adında şəxsdir. Dedilər, sən çağırır. Mən dedim ki, getmirəm də, halım da pis idi. Getdim, özümü tuta-tuta, halsız vəziyyətdə gedəndə birdən arxadan müşfiq adlı şəxsin səsi gəldi, həmin o rəis müavinin. Mənə çox ayıb söhüş işlətdi, onu deyə bilmirəm, lazım deməyə bacarsaydım, kaş deyə biləydim və mənə dedi. Və mən o halda stolda oturanda stolun qıçı qırıq imiş işləmə, yıxıldım, istədim ayağa qalxam, qalxa bilmədim və məni, o bütün bunların hamısı kamera qarşısında olub. Və mən, həmin o müşfiq mənə dedi ki, mənə müşfiq dedi ki, qalx ayağa. Qalxa bilmirdim, halım çox pis idi, qalxa bilmirdim və məni təpiklədi və mənə dedi ki, artistlik eləmə. Mən çox pis idim və mənim qolumdan vəhşicəsinə tutub qaldırdı ayağa. Bütün onlar hamısı, yenə də deyirəm, kamera qarşısında oldu. Onlar məni ondan sonra göndərdilər ki, bu adamı tutun, basın dama, bu budur, söhüş söhür, nə? Ancaq mən həyatımda yenə deyirəm. Bıçağı boğazıma dirəsələr belə deyərəm ki, mən söhüş söyməmişəm, heç vaxt söhüş söyməmişəm. Adi bir sözlər ola bilər, ancaq söhüş küçə söhüşü, mənə aid olan bir şey deyil ki, baş prokurorluqda da mühafizəçilər, 9-cu bölmədə də mənə dururlar ki, mən söhüş söymüşəm, özü də küçə söhüşü. Bütün bunlardan sonra mən getdim məhkəmədən, mənə 50 manat cərimə yazıldı bu işə görə. Və orada da o kamera var, kamera qarşısında olanı yox, özləri balaca bir şey çəkmişlər ki, hansı ki, mən başımı divara vurmuşdum. Ki, məni buraxın, məni buraxın, 3 saatdan artıq vaxt keçmişdi. Həmin o hissəni çəkib, əgər sən düz adamsansa, o kameranı göstərdə bu artıq çəkiliş nəyə lazımdır? Ki, yalandan çəkirsən buna, 9-cu bölmə birinci dəfə döylü.
Bir dəfə də çiynindən paqonu tədqiqatçı çıxardıb atmışdı yerə və mənə demişdi ki, paqonumu qırmısan. Xahiş edirəm də, mani olmuyor, qoy sözümü deyim. Mən çəkiş eləyirəm, mən çöldə çəkiş eləyirəm, misalədə çəkiş eləmirəm ki. Neysə, qəbul etsinlər. Və onda da mən üstümə şər atmışlar, onda alınmamışdı və mənim kafemdə kamera olduğuna görə onlar işin üstündən keçmişlər. Bu işə sabah rayon prokurorluğunda neçə dəfə şikayət eləmişəm, onları müdafiə edirəm. Bu dəfə də getdim şikayətə, qərar qəbul olundu ki, mən günahkar mənəm və onların heç bir günahı yoxdur. Dönə-dönə dedim ki, 5 saat yarım orada saxlanılmışam, 9-cu bölmədə qeyri-qanuni, haqsız olaraq 9-cu bölmədə saxlanılmışam. Məni saya salan olmadı. Təzədən, yenidən dedim ki, orada kamera var, kamerada nələr var, onu istəyirəm. Yenə də göstərmədilər, onu da qoydular qırağa. Mən Sabahi rayon prokuroru adını bilmirəm, onunla da görüşmək istədim. Birdən içəridə olan kəslər də var idi. Həmin o insanlar da çıxartlar çölə ki, pandemiyadır, olmaz və mənə də çıxartlar çölə. Məni qəbul edəmədi. Bəs haralara müraciət eləmişsiniz bununla? Mən elə bax, burada prokurorluğa da müraciət eləmişəm, baş prokurorluğa. Sabahi rayon prokurorluğuna qərarı ləğv eləyiblər və mənim işimə baxılmır. Mən tələb eləyirəm. Mənim işimə qanuni şəkildə baxılsın və 9-cu bölmənin rəisi də, rəis müavini də mənə qarşı dediyi söhüşlərə görə, mənim üstümə, məni təhqir elədiyinə görə, üstümə hücum çəkdiklərinə görə onlar cəzalarını alsınlar. Bunlar hamısı kamera qarşısında olub. Mən burada artıq söz demirəm. 5 saat yarım qanunsuz mən orada saxlanılmışam və onları tələb eləyirəm. Xahiş edirəm, yenə deyirəm, mənim prezidentim, mən prezidentimə inanıram, mən Kamran Əliyevə inanıram. Biz var, yaxından şəngərdə onlar mənə kömək eləsin. Mən istəyirəm ki, o içəm, burada mənə tələ quruldu, baş prokurorluğun özündə. Məni içəri saldılar, ondan sonra mənə təhqir eləməyə başladılar. Və mən ora qəbula gəlməmişəm, mən prezidentimə Kamran Əliyevə müraciət üçün gəlmişəm, yenə də gələcəm, ta ki özləri eşitsin. Məni içəridə onlar qəbul eləməyəcək, məni təhqir eləyəcəklər, bəlkə də məni tutub dama basacaqlar, məni aldadırlar. Keçən dəfə çəkiliş oldu, məni saldılar içəri və orada mühafizəçilər üstümə hücum çəkdilər. Ona görə də mən ora girə bilmərəm, çünki ora qorxuludur. Aldadırlar orada, bax bu Respublika prokurorunda. Mən bilirəm Kamran Əliyevin xəbəri yoxdur bu işlərdən. İnanın, bilirəm, çünki mən burada saatdə günlərlə gəlib dayanmışam, saat 8-də, 9-da. Kamran Əliyevin gələn vaxtı bilmirlər nə hoqqalar çıxarsınlar, bilmirlər həyəcan keçirirlər ki, məni buradan götürsünlər, Kamran Əliyev görməsin. Ona görə də deyirəm, öləcəm Kamran Əliyevi görməsəm, mənə o lazımdır, mənə prezidentim lazımdır. Burada yerdə qalan mən heç kimə inanmıram. Sizdən yenə xahiş edirəm, prezidentimdən xahiş edirəm, Kamran Əliyevdən xahiş edirəm, qanuni şəkildə mənim bu işimə baxsınlar. Qanuni, oradan çəkiliş var idi orada, mənim başıma gətirən oyunları. Həmin çəkilişi istəyirəm, bir də 5 saat yarım orada saxlanmışam, həmin o jurnal lazımdır. Bu iki şey olsa, mən artıq ancaq bunları tələb edirəm. Bəs səsinizi kanalımız vasitəsilə prezidentə çatdırdınız da, sizcə bu çəkilişdən sonra bu işə baxılacaq? Əgər onlara xəbər çatsa, onlar bilsə bunu mütləq, mənə elə gəlir ki, baxlar. Burada neçə dəfə çəkiliş olub, burada müzəvvari, elə bir ki, gözdən güncürbar pərdə asmaq üçün nəsə güncürbarı bir şey olub. Ancaq mən tələb edirəm Kamran Əliyevi. Bir də prezidentimizi istəyirəm ki, bu prezidentimizə çatsın. Burada Respublika prokurorluğunun özündə Kamran Əliyevdən xəbərsiz, qanunsuz işlər görülür. Haqqımızı tələb eləyirib, baxılmır. Qəbula girəndə hər dəfə sizə nələr deyirlər? Aldadırlar, hər dəfə deyirlər ki, düzələcək, düzəlmir. Bəlkə sonuncu dəfə yenə qəbula girəsiniz? Yox, çünki bir dəfə mən burada məni çəkilişdən, məni saldılar içəri. Orada saldılar içəri, Eldar adlı şəxs idi, familiyasını bilmirəm, Eldar Sultanov. Saldı məni içəri ki, gəl qəbula gedirsən, orada öz kabinetinə getdi, məni verdi mühafizəçiləri. İki mühafizəçi üzümə hücum çəkdi, dedi sənin başına oyun açacaq, sənin beli eləyəcək. Mən orada belə zülümlə çıxdım, qoxdum çıxdım, ancaq bugün inanmıram da, biləm ki, yenə o hadisələr başıma gələcək. O qəbuldan qorxuram o şey.
Başka deyəcəyiniz bir şey var? Sözlərim bunlardır. Yenə prezidentimdən imdad diləyirəm. Yenə Kamran Əliyevə ümidim var. Bu iki insana ümidim var. Yerdə qalan heç kimə ümidim yoxdur. Yenə də hər dəfə də ya öləcəm, ya da tələbimi, mən qanuni tələbimi istəyirəm. Yalandan heç nə istəmirəm. Mən qanun istəyirəm. Ya kiməsə yalvarmıram ki, nə olar, mənə kömək eləyin. Mən deyirəm qanuni tələbimi. O 9-cu bölmə rəis və rəis müavini haqqında qanuni tədbirlər görürsün. Əziz TV8 izləyiciləri, gördüyünüz kimi hal-hazırda xanım baş prokurorluğun qarşısında öz şikayətini dilə gətirir. O 9-cu bölmənin polis işçilərindən, əməkdaşlarına, rəis müavini və rəisdən şikayətçidir. Bizi izlədiyinizə görə təşəkkür edirik. Kanala abunə olmağı unutmayın.